Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa, bu mənzil Xırdalan şəhərində yerləşir. Xırdalan şəhərində icra hakimiyyətinin yanında. Bir nömrəli məktəbin yanı, Xırdalan şəhərinin tam mərkəzində. 55 kvadratdır bu mənzil. Orijinal 2 otaqlıdır. Burada belə bir yataq otağı var. Gün tutan mənzildir. Burada belə bir santar qovşağı var. Burada belə bir mətbəxi var. Bu mətbəxdən balkona çıxış da var. Belə bir balkonu var. Bu da isə belə bir qonaq otağı var. Kvadratdır. Bu mənzilin qiyməti 49 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Yeni mənzillərimiz, həyət evlərimiz çıxanda öz seçiminizi edə biləsiniz.